Xəbər verdiyimiz kimi, ötən gün Azərbaycan ordusunun zabiti Məhərrəmov Seydullah Sadiqoğlu bədbəxt hadisə nəticəsində həlak olub. Modernazın məlumatına görə, həlak olan hərbiçi Qax rayonunun Qorağan kəndindəndir. Onun Bakı şəhərində yol nəqliyyat hadisəsi zamanı həlak olduğu bildirilir. Seydullah Məhərrəmov ailənin böyük oğlu olub, kiçik qardaşı da özü kimi hərbiçidir. Qeyd edək ki, hərbiçimiz vətən müharibəsində iştirak edib, Şuşanın azad edilməsinə görə, Füzulinin azad edilməsinə görə, Cəbrayılın azad edilməsinə görə medalları ilə təltif olunub. Allah rəhmət eləsin.